Lenti azdan bir məlumatı diqqətinizə çatdıracağım. Bakı və Abşeronda Novruz yarmarkaları keçiriləcək. Əziz vətəndaşlar, nəzərinizdə olsun. Aqrar Tədarük və Təchizat tərəfindən Novruz bayramı ilə əlaqədar olaraq martın 13-19-una dək kənddən şəhərə yarmarkaları təşkil olunacaq deyirlər. Və Nazirlikdən verilən məlumata görə Bakı və Abşeron ərazisində 3 fərqli ünvanda keçiriləcək yarmarkanın təşkilində əsas məqsəd bayram günlərində vətəndaşların kənd məhsullarına artan tələbatını yerli və sağlam məhsullarla qarşılamaq, yerli fermerlər üçün alternativ satış kanalı təşkil etməkdir. Kənddən şəhərə Novruz yarmarkalarında satışa çıxarılacaq məhsullar tamamilə yerli istehsal olub, müxtəlif regionlarda fəaliyyət göstərən və yarmarkada iştirak üçün əvvəlcədən qeydiyyatdan keçən fermerlər tərəfindən alıcılara təqdim olunacaq. Yarmarkada 30-dan artıq regiondan 100-dən artıq fermer 60-a yaxın çeşiddə kənd təsərrüfatı və qida məhsullarının satışını həyata keçirəcək. Məhsulların qiymətləri digər satış mərkəzlərindən və bazarlardan daha münasib, eləcə də az təminatlı ailələrin büdcəsinə uyğun olacaq ən əsası, belə deyirlər. Və